Qoy qısaca desin Qalatasaray Trabzon. Orada da çempionluq həlli olur ha demək olar. Burada da çempion olub da, nə çempion. 8 xal qabaqdadır Qalatasaray. yəni orada da rəsmiləşdirir də demək. Ha, dalbadal rəsmiləşmir, udsa da rəsmiləşmir. 4 xal lazımdır Qalatasaraya ki, rəsmiləşsin. Ha, yox, düz deyir. 4 Başakla 12 xal oynamır da. indi Fənər. Yox, Fənəri bilmirəm. Başakla oynayacaqlar, sonra Qalatasaray oynayır. Birinci Fənər oynayır. Hə də bizim Trabzon Qalatasaray oyununa qısaca fikir verirəm ki, bu səfər Qalatasaray. mən nədənsə Qalatasaraydan bu tur qələbə Qalatasaray. həmişə Qalatasaray qələbə gözləyirəm. Bu tur nədənsə qələbə gözləmirəm. Mən niyə gözləyirəm hava Qalatasaraydan qələbə? yaxşıdır. Fatih Təkkə baxarsan, ikinci heyətini buraxacaq. Niyə? Çünki Yox. kubokun finalı var. Qardaş, kubok onlara daha Hansı vacibdir. ərəfədədir? Bu oyundan sonra növbəti Oyundan sonra kubok. növbəti oyunda kubok da elə Trabzonlandı. Onsuz Trabzon zaten liqa Qalatasaray. həll olunub deyə artıq onların üstünə belə dedi, stres olmayacaq. Əgər məsələn de Fənərlə Qalatasaray arasında 3 xal fərq olsaydı, Fatih Təkkən elə bir lüksü olmayacaq ki, ikinci heyətdən çıxsa deyəcək ki, bu onda oyunu satır. Qalatasaray ki, Fənərlə Trabzon düşməndirlər axı. Aydın, İtaq aydın. bir-birinə nifrət edirlər. Mən inanmıram ki, onlar liqa Elə əsas heyətdən çıxacaq. Çıxmayacaq, ikinci Fatih heyətdən Təkkə də əsas heyətdən çıxacaq. Publikanın, medianın əlavə söz-söhbətinə heç onlara ehtiyac qalmayacaq. Ha qardaş, Sən niyə deyirsən rəsmiləşdirə bilməz? Bu tur Fenerbahçe 11 xal məğlub oldu. Uduzsa, Hərdə uduzsa. uduzsa, yəni bilinmir axı elə. 8, Yəni ki, 11 Fenerbahçenin eləyir, udacağı fonunda hesablayıram mən. Hə, yox, Fenerbahçe mən udacaqsa ona görə dedim ki, mən Fənər baxmışam aradır, cədvəlinə, nətər yəni. udur. ola bilər də Fənərin futbol. prezidenti nə danışdığından xəbər yox. Baxdın o Baxdım. Twitterdə. Yaxşı ki, Yaxşı, Osimhen aldı Icardi deyir. zədələndi deyə Osimheni aldılar. Düşeş oldu deyə. Nə deyəsən? Elə deyir. Ha, özümə. Heç nə yox. Nə deyim? Nə deyək? Nə Əlbəttə deyəsən? istefa əsas deyirlər. Allah səbir Beşiktaşa da versin Fenerbahçe'də. Beşiktaşa Şey da gördün də məğlub kater oldular. tutublar İstanbul boğazından evin qabağından göndə yalısın qabağından Ali Koç istefa. Yəni bir tərəfə hesab baxanda belə qısa da onu deyim. Ali Məncə Koçda o da çox Qalatasaraylıdır. günah görmürəm mən. Ali Koçda da çox günah görmürəm. Dedilər biz hal-hazırda Avropada 5, dünyada 5 məşqçi saysaq Mourinho-nu sayarıq 5 deyə. Yox. Yox, yəni adına görə, Yox, tituluna görə. Tarixinə görə hə. yəni Tarixinə görə. Mourinho əlbəttə ki. 95 yaşı yoxdur ki, deyə futbolu qurtarıb. Yəni cavan da, yəni məşqçiliyə görə, yəni heç də yaşlı bir məşqçi deyil. Mourinho-nu gətirdi. Hamı deyirdi ki, yəni ki, gəlsin. Mourinho dedi ki, kimləri almaq istəyirsən? Mourinho El Nəsirini istədi, Amrabatı istədi. Ondan sonra Talişkanı istəmirdi. Talişkanı belə deyə azarkeşlər və Fenerbahçe gətirdi. Acun Uzalı gətirdi. Bundan əlavə Skriniar gəldi, hansı ki, Mourinho-nun istəyi ilə. Yəni gətirdi, verdi komandanı oynat. Yəni Mourinho da bunu çempion eləyə bilmədisə, Ali Koç neynəsin? Çıxıb özü Mən bir dənə deyil. keçən dəfə qardaşımla söhbət edəndə Sən bir dənə fikir ver, söz gəldi. sürəcək. Yadına gəlir Ali Koçla Aziz Yıldırım debat oldu. Hə. Məncə Aziz Yıldırım Ali Koçu yemələdi. Nədə? Mənə elə gəlir. Aziz Yıldırım prezident olsaydı Mourinho gətirməyəcəkdi. O məncə Açıqlama vermişdi. Mourinho Kozurun özü oynadı ki, Ali Koç Mourinho-nu gətirsin. İtaq heç nə eləyə bilməyəcək. Mourinho da gətirəndən sonra çox böyük məbləğ gətirdi. Biz bir şey unuduruq Mən ki, düşünürəm ki, o onu yem kimi verdi Ali Koça, Rafael, çünki Ali Koçu göndərsin. bir şey yaddan Ali Koçu çıxardırsan başqa ki, cür çıxarda bilməzlər. yox, bir şey vəsədə. yaddan çıxardırsan ki, Osimhen məsələsi. Çünki İsmail Kartalı Ali Koç göndərmək Yox, yox. istəmirdi. Gəl belə bir Qardaş şey saxlayırdı İsmail Kartalı. Gəldən belə bir məsələ eləyək. Osimhenin Qalatasaraya gələcəyini heç kim gözləmirdi. Osimhen heç qoy kənara. Ən optimist Qalatasaray azarkeşdə gözləmirdi Desən, ki, 20 Osimhen milyon- Qalatasaraya gələcək. Osimhen Qalatasarayda Qalatasarayda çempion olmasaydı bu dəqiqə 10 bu xal məsələ- fərqi ilə Galatasaray Fenerbahçedən geri idi. Bu da vacib. Olar, Kimlə o heç istəyirsən razı Yox, alacaq. geri deyil də ən azından Geri idi, bu qədər kimdən qabaq alacaqdı? Yox, Morata ilə qabaqda qol olmayacaqdı. Bu qədər 100% gerdə. Hücumçusu yox idi. Hücumçusu yox idi. Osimhen mən sənə Icardi oyunlar sezon sayıram başlayan ki, kimi zədələndi. hansı ki Galatasaray oyun oynamadan Osimhen 3 xallıq oyunlar qazandırıb. Bəli, bəli. 1-0, 1-0, 2-1 Alanya'nı utduqları oyunda rahat Osimhen tək başına söhbət gedir. Bir var komanda oynasın. Müdafiə xətti başqa. Osimhen gedirdi qapıçıdan qabaq topa çatırdı, penal eləyirdi Osimhen qol. Yox, fərqini göstərdi. Drogbadan sonra mən dünya futbolunda gördüyüm taktik hücumçulardan biridir ki, Ondan da danışıq, uzun çəkəcək. yox, irəlini həqiqətən saxlayır. Drogba elə bir tipaj idi Chelsea-də oynayan vaxtlar. Həqiqətən döyüşür. Müdafiəçilərin başını xarab eləyir o. Keçən mərzə. Bu oyuna fikrin Qalatasaray desən qələbə qazanacaq, 100%, rahat. Rahat qələbə Trabzon və verəcək oyunu qalacaq. çempionluğa gedir yavaş-yavaş.